Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Noyabrın 18-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Bu barədə reporta Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 9-12 dərəcə isti, gündüz 14-17 dərəcə isti. Bakıda gecə 10-12 dərəcə isti, gündüz 14-16 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Havanın temperaturu gecə 5-10 dərəcə isti, gündüz 15-19 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 6-10 dərəcə isti olacaq.